Əzizov Mahir, özüm Əzizova Məhbubə, oğlumun məhkəməsi, çox narazıyam. Birinci qol qandallı gətiriblər, ürəyimiz parçalanır, biz anayıq. Heç olmasa onların qolunun qandalların arasında. Uşağın müraciəti rus dillidir, uşağıma imkan, tərcüməçi gəldi, tərcüməyə icazə verilmədi, tərcümə eləmədilər, hələ ki vəsadətləri təmin eləmirlər, vəkilimi uzaqlaşdırırlar, vəsadət eləyə bilmirəm, dövlət vəkili veriblər, uşağım da atqaz eləyir, mən də atqaz eləyirəm. Ən acınacaqlı səhnə o idi ki, məhbusların əlində qandal və onların o yerləşdiyi yer də çox balaca, darısqal, havasızlıq. Dəfələrlə məhbuslar ayağa qalxdılar, xahiş elədilər, öz hüquqlarını tələb elədilər ki, əlimizi açın, yəni ən azından biz burada qaçası deyilik, biz burada yəni havamız çatmır, içərisində iki dənə də məhbusların ikisi də çox ağır, yəni hava çatışmamazlığından əziyyət çəkən, sudurqalı xəstələrdən var idi. Onlar da, hətta onlardan da ayağa qalxıb xahiş elədilər ki, əlimizi açasınız və bizə hava verin. Yəni, çox havasızlıq və bunu hakim heç bir nəzərə almadan yenə də bu cür şəraitlə bu günlər bu məhkəmə prosesləri yəni yekunlaşdı.